Zərdab rayon prokurorluğunun keçmiş müstəntiqi Rüfət Səfərovu ölümlə hədələyən şəxs polisə aparılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Səfərovun özü Facebook səhifəsində məlumat paylaşıb. Keçmiş müstəntiq bildirib ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov ona zəng edib. Stop. Bildirilir ki, əvvəllər Cinayət Məcəlləsinin 29 və 120-ci maddəsi ilə ittiham edilərək məhkum olunmuş vətəndaş Nasir Əskərov tərəfindən ölümlə hədələnməyin barədə müraciətim Daxili İşlər Nazirliyinin rəhbərliyi tərəfindən nəzarətə götürülüb. Vətəndaş Nasir Əskərovun olduğu yer müəyyən edilərək polisə gətirilib, izahat alınıb və hazırda araşdırma aparılır. Ehsan Zaidov təhlükəsizliyimə tam təminat verdiyini bildirdi. Statın sonu. Qeyd edək ki, Rüfət Səfərov Zərdab rayon prokurorluğunun sabiq müstəntiqi olub. O, rüşvət almaqda təqsirləndirilərək 9 il müddətini azadlıqdan məhrum edilmişdir. 2019-cu ilin martında Prezident İlham Əliyevin sərəncamı ilə əhv olunaraq azadlığa buraxılıb. Əlavə edək ki, Rüfət Səfərov keçmiş deputat Eldar Sabiroğlunun oğludur.